Şoygunun imzaladığı Görüs sənədi Ermənistanı qarışdırıb hakimiyyətə gizli razılaşmalar ittihamı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni ordusunun yazılı əmr əsasında geri çəkilməsi və Görüs-Qafan yolunun 21 kilometrlik hissəsinin Azərbaycanın nəzarətinə keçməsi müxalifətə Paşinyana yeni hücumlar etmək imkanı yaradıb. Ekspert bu sənədə gizli imza atılması göstərir ki, Paşinyan müxalifətdən qorxur, amma Ermənistanda revanşist qüvvələrə Paşinyanı satqın çıxarmaq üçün yeni bəhanələr yaradıb. Erməni ordusunun qalıqlarının 2020-ci ilin dekabrında Zəngəzurda Qubadlı rayonu istiqamətindəki mövqelərdən geri çəkilməsinin və Görüs-Qafan yolunun Azərbaycanın nəzarətinə keçməsinin bəzi detallarının məlum olması hakimiyyətə ittihamları gücləndirib. Baş qərargah rəisi Artak Daftyan deputat sorğusuna cavab məktubunda açıqlayıb ki, 2020-ci ilin dekabrında Ermənistan ordusunun hissələri və könüllülərdən ibarət dəstələr yazılı əmr əsasında 20 kilometr geri çəkilib. Alpaziyada salır ki, nəticədə Görüs-Qafan yolunun 21 kilometrlik hissəsi Azərbaycanın nəzarətinə keçib. Hərbi birləşmələrin geri çəkilməsinə dair sənəddə Ermənistanın o vaxtki müdafiə naziri ilə yanaşı Rusiya müdafiə naziri Sergey Şoygunun da imzası olub. Bu isə müxalifətə Paşinyana qarşı yeni hücumlar təşkil etməyə imkan yaradıb. Müxalifət bəyan edib ki, münaqişə tərəfləri arasında 10 noyabr sazişindən sonra başqa sənədlər də imzalanıb. Lakin həmin sənədlər məxfi sayıldığından baş qərargah onları açıqlaya bilmir. Erməni müxalifəti hazırda ölkə daxili siyasi gərginliyi məhz bu mövzu üzərindən artırmağa çalışır. Müxalif Hayastan fraksiyasının deputatı Geyhan Manukyanın iddiasına görə hakimiyyət bundan əvvəl uzun müddət bu barədə tamam başqa məlumat vermişdi. Onun sözlərinə görə hökumət bildirmişdi ki, Ermənistan qoşunları onların nəzarətində olan Qubadlı və Zəngilan rayonlarından şifahi razılaşma əsasında geri çəkilib. Bir məsələ aydındır. Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisi Artak Daftyanın imzaladığı məktubdan görünür ki, Ermənistan Silahlı Qüvvələri və könüllü dəstələr 2020-ci ilin dekabrında Sünikdə təxminən 20 kilometr geri çəkiliblər və Görüs-Qafan yolunun 21 kilometrlik hissəsi yazılı sənəd əsasında Azərbaycanın nəzarətinə keçib. Bu məxfi sənəddir və mən onu tam şəkildə dərc edə bilmərəm. Mən məxfi məlumat olan bu sənədi dərc etməmək üçün öhdəlik götürmüşəm. Bəs Paşinyan daxildəki yeni gərginliyi durdura bilməsə nə baş verə bilər? Baş nazirin hansısa gizli razılaşmaya qol çəkməsi və ya xəbərdar olması gerçəkdirmi? Əslində bütün bu məsələlərin kökündə 10 noyabr bəyanatı dayanır. Məhz üç tərəfli sənəd sual kimi qalan məsələlərin cavabıdır. Faktiki olaraq Ermənistan Paşinyanın timsalında öhdəliklər götürüb. Sadəcə onların icrası keçmiş cinayətkar klanın və müxalifətin təzyiqləri populist çıxışları ucbatından mümkün olmur. Onlar hər vəc ilə məğlubiyyəti Paşinyanın ayağına yazmaq istəyirlər. Amma gözəl bilirlər ki, Azərbaycan ordusu həmin keçmiş klanın qurduğu erməni ordusunu məhv edib siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri politoloq Xəyal Bəşirov yeni müsavata bu mövzunu belə şərh etdi.